Hoş geldiniz bizim Murat kardeşlerimiz. Sizi bugünler sesimizi Almanya'nın eşitmişi. Brahma Hanım bize gösterdi dikkate göre. Bize gelmiş isterse Brahma Hanım karşılıyor. Aziyet çekmek. Hoş geldiniz. Hem şu siz gelesiniz. Allah size can sağlığı versin. Yani heyecanlanın. Necəsiz uşaqla, yaxşısınız? Yaxşı olun can, yaxşı olun. Allah sizi var eləsin. Allah sizi qorusun. Sizin hər biriniz bizim başqalarınız. Onu sürpriz edib ki, xahiş eləmişim sizə deməyək. Bildim yəni, ona görə. Allah sizə can sağlığı versin uşaqlar. Bizim... Hoş gəlmişsiniz. Vahab necəsiniz? Yaxşı olun can, yaxşı olun. Hamınız yəni siz bizim quru yerimizsiniz. Allah sizləri var eləsin. Valla çox həyəcanlandım, mənim mərtəbəsiniz. Gəlin içəri uşaqlar, gəlin, var olasınız, gəlin bəri. Salam, necəsiz, yaxşısınız? Siz necəsiz, yaxşısınız? Allah sizləri qorusun. Allah sizləri var eləsin. Yaxşı ki, sizlər varsınız. Yaxşı ki, bizim oğullarımızsınız. Brahma xanım, siz qazi qardaşlarımız, öz adlarından, cəmiyyətin adından sizi təqdim eləmək sizə. Bizim hər birimizin təşəkkür edirik. İndi hər kəs öz ürək sözlərini deyəcək, onsuz da sizə deyiləcək sözlər o qədərdir ki, yəni o tükənməz. Kimə zəng edirsən ki, Milan Hospitalın rəhbərliyi ilə görüşəcək, hamı qaça qaça gəlir. Yəni o sizin, necə deyir, həmişə deyirsək, qapılarımız açıqdır. Bax, odur, o bu insanların burada durmağı, buradakı insanlar yox, milyonlar nə qədər var, yəni hamı hazırdır sizin o bir çıxışınıza, bir zənginizə hər zaman sizin yanında olmaq. Böyük bir olmasa da, hər zaman vətən müharibəsinin dövründə, hər zaman şəhid ailələr və qazilərin yanında təmənnası xidmət göstərən Milan Hospitalı professoru, yəni hamın xəbəri olsun ki, xanımın professoru, Ramaz İmali qızı Muradova'ya Azərbaycan Üniversitesi Şəhid Ailələri və Müdafiəsi İctimai Birliyi adından təltif olunmuşdur. Çox sağ olun. Başlayıram, bütün qazilər hərəsi öz sözünü desin. Gülbü. Bizlər. Yaxına gəlin uşaqlar. Təbrik edirik. Həqiqətən də mən elə öz biz mən Türkiyəyə getməkdim yenidə müalicə üçün. Müəyyən səbəblərdən növbə gözləmək məcburiyyətində qaldım və təbii ki, sağlamlıq səhət növbə gözləmir və bir kəbə müraciətimlə Ramazan xanım hemen məni klinikaya dəvət elədi. Hətta avtomobillə təklif elədi ki, yəni gəlsinlər evdən aparsın. Dedim, mən etirazımı bildirdim. Mən gəldim bura, bir aydan artıq mən bu klinikada təmənnasız müalicə olundum. Və bir məqamı xüsusda qeyd etmək istəyirəm ki, mən yəni bir kəlmə müraciətlə, həmən anında reaksiya verildi müraciətimizə. Və dəvət ondan görə də Brahma xanım şəxsən qəbul elədi və bilmirəm bu vəziyyəti necə ifadə edir. Biz Azərbaycan Respublikasının Şəhid Ailələri və Əhalilərinin Müdafiəsi İctimai Birliyi adından bu gün Milan Hospitalda kiçik bir tədbir keçirdik. Tədbirimizin məqsədi də bugün ondan ibarətdir ki, Milan Hospital hər zaman müharibə dövründən ta bu günə kimi tüm şəhid ailələrinə, qazilərə tam sürətdə müalicələrini üzərinə götürmüş, tam təmənnasız, böyük bir heyəti ilə bütün həkimləri tam sağlam olaraq hər bir xəstəni müalicə edib, sonra evlərinə yola saldılar. Bir gündə həmi iki şey bizim üçün bayram oldu ki, bugün Milan Hospitalının rəhbəri Brahma xanımın professor adına layiq görülməsinin münasibəti ilə bura əsasda yığılmamızın səbəbi oydu. Biz bu heyətlərinə, bütün Milan Hospitalının rəhbərliyindən nur, tam kiçik bir heyətlə kimi hər birinə uzun ömür, can sağlığı arzulayırıq, gələcək işlərində uğurlar arzulayırıq. Bu, hər kəsə qismət olmur ki, hər kəsin tutduğu yol, bir düz yol var ki, buradakı Allahın yolu, Milan Hospitalın, necə deyərlər, şəxsiyyətinin yolu daim ucu olsun, daim Allahın yanında ucu olsunlar, hər zaman var olsunlar ki, bizə, qazilərə, şəhid ailələrinə, nəinki qazilərin, qazilərin ailələrinə
Onlar bize yardım edirler. Allah size var eylesin. Her zaman döndü olasız Allah'ın karşısında. Ben de öz adımdan Ramben Deliçme hem İçtimai Birliği'nin Sedir Tahir Memnun adından ve bu İçtimai Birliği'nin 55 bin ordusu Gazi adından bu Milan Hospital'ın rehberliğine, onun kollektivine öz teşekkürümüzü bildiririk. Onların bize deyilen həkim əlləri, həmcə var olsun, uğurlu olsun. Biz düzdür, bu son müddətdə il yarımdan vaxtı tanıyırıq, yəni burayla münasibə. Amma əvvəlki, buradan biraz əvvəlki görüş. Kısas almağa secdegahdır, qibləgahdır üç beyli Türk bayrağı. Bir ovuç kül, bir ovuç yurt torpağı. Secdegahdır